Hacıqabulda taxıl biçini davam etdirilir. Arpa zəmiləri artıq yekunlaşıb, hazırda buğda sahələrində kombaynlar çalışır. Hacıqabulda taxıl biçininin vaxtında və itkisiz aparılması üçün növbəli biçin həyata keçirilir. Hazırda kombaynlar buğda biçinini aparırlar. Arpa sahələri tam yekunlaşmışdır. Buğda sahələrində tamamlanma işləri bir həftə 10 gün müddətinə başa çatacaqdır. Hal-hazırda kombaynlarımız ərazidə növbəli iş əsasında fəaliyyət göstərirlər. Hal-hazırda rayon üzrə 36 ədəd kombayn fəaliyyət göstərir. 10 ədədi Hacıqabul RB-yə məxsusdur. 26 ədəd isə şəxsi kombaynlar və digər rayonlardan cəlb olmuş kombaynlardır. Bu ilin məhsulu üçün Hacıqabul rayonunda 36.930 hektar sahədə taxıl əkilib. Onun da 11.000 hektarı arpanın payına düşür. Arpa sahələrindən 30.000 tona yaxın məhsul toplanılıb. Orta məhsuldarlığımız hektara 27.2 sentinerdir. Buğda biçini isə artısı 8.200 hektar artıq biçilmişdir. Orta məhsuldarlığımız 22.4 sentinerdir. Fermerlər də məhsuldarlığın yaxşı olduğunu deyirlər. Kombaynların taxılı itkisiz biçdiyini bildirirlər. Keyfət texnikalarımız var. Allaha şükür, bir dənə yerdə nümunə üçün buğda qalmır, təmiz texnikalar götürür. Qeyd edək ki, rayon üzrə taxıl zəmilərinin 13.800 hektarı pay torpaqlarında, yerdə qalan hissəsi isə aqroparkların ərazisində becərilib. Mirələkbər Hüseynov, Nərim İbrahimova, Hacıqabul.